Əmirəl-Möminin əleyhissalam buyurur, əgər əlində imkan var, birinci şərt, birinci gördüyün, görəcəyün iş budur. Fəliyəsir bihil qarabə, qohumlara baş çəkinən, qohumlarla tanış, görüş, hətta bugün bəzi qohumlar var, birdən bəzilərinə qəribə gələr o ibarət, deyərlər, necə yəni qohumlarla tanış, qohumlarla tanış olmaq nədir, adam qohumunu tanımır və ya, bugün təəssüf olsun ki, bir çox qohumlar, bir çox qohumları tanımırlar. Əmin əvəsi, əmin əvəsini tanımır. Dayı nəvəsi, bibisinin əvəsi, xala nəvəsi. Dayı, mən nəvə deyirəm ki, bir köynək bu iz olsun, biraz tez anlaşılsın da, yəni, tanımır. Çox qohumlar var ki, heç bir-birin hələ görməyiblər. Adını da eşidirlər. Bəzən qiyabən bir-birinə salam da göndərirlər, amma hələ ki, görüşməyiblər. Hələ bir tanış ol qohumlarından, bir gör qohumun kimdir sənin? Çox mühüm məsələdir, ya. Bu günləri düz də o meyyarlar yerini dəyişib. Ən azından bir dənə də xahiş edeyim mötəzə arası, qohumlara baş çəkməyə gedəndə evə zənki işim yoxdur. Heç olmasa o qohumun evinə girəndə telefonumu söndür. Heç olmasa qohumun evinə girəndə telefonumu söndür. Telefonumu söndürməsən qohumlar yada düşməyəcək. Girən kimi salamın dalıcan Wi-Fi-nin kodunu soruşursan. Yaddan çıxılıyor, bu bir dənə bəladır, Allah şahiddir ki, bir dənə bəladır. Düşmən istədiyin tətbiq edib bizim içimizə. Çayxanada 5 dənə yoldaş oturublar, bir nəfər biri ilə danışmır. Hamısı telefonla oynayır. Biabırçılıqdır bu. Çox böyük bir bəladır bu nazil olub bizə. 5 nəfər yoldaş durublar, gediblər, adı nədir bunun? İstəyir yoldaşlar bir-birindən siləyi rəhm eləsin, dostdan bir maraqlansın, keyfə al tutsun. Gedirlər, otururlar orada, hamısı telefondan oynayır. Heç olmasa qohumun evinə gedəndə, içəri girəndə telefonunu söndür. Heç olmasa söndürməsən, evi yox da gələn zənglər və cavab verginən ən azından internetə girmə. İnternetə girəndən sonra onun dastan kitabı çox olur. Bunun Wi-Fi var, bunun Şi-Fi var, Instagram var, Facebook var, osu var, busu var. Qalan olduğu cavab məlum, bir kişinin adını deyin, deyim. Ən azından qohum evinə gedəndə açma ilə üzr istəyirəm mən ifadəmə görə. Bu nədir o internetdir, Wi-Fi-dir, açma ilə bunları. Elə ad oldu ki, qohum evinə getdi. Əksinə, qohumda bir dənə nifrət yaratdın özümə qarşı. Çünki bu real bir şeydir. Gəlmişsən, oturmuşsan bir nəfərin evində, mən gəlmişəm, oturmuşam sənin evində. Desən, sən mənim evimə gəlmişsən, sən kimsən ki, mənim evimə gəlmişsən. Mən sənin evimə gəlmişəm, qonaq gəlmişəm evə. Wi-Fi də açmışam, oynayıram. Bir saat Wi-Fi ilə oynayıram, dururam, qohum sağ ol. Nə dəyər verəcəksən sən mənə? Nə qiymət verəcəksən sən mənə? Bu qohumluq olmadı ki. Bu ədəb olmadı ki. Güya mən sənə baş çəkməyə gəlmişdim. Bəzən hətta bizim evdə işin yanmırdı, elə Wi-Fi-yə görə gəlmişdi. Bu cür döyür. Güya çayxanaya gedənlər hamısı dının dərdindən ölürlər, gedirlər. Dının məhəbbəti qonub onların qəlbinə gedirlər çayxanaya. Wi-Fi vururdu. Gedirlər, indi o da gündə bir interestli kodlar tapır, qoyur ora. Birdən 8-ə, 8-dən 1-ə, qəribə-qəribə, oyca-buyca, cəmaatı axı bir tər yola verir də. Hamısının başında bu Wi-Fi yanır. O varsa, həyat var. Təsəvvürlə bir dənə çayxanaya girirlər, bütün şərait var. Qardaş, Wi-Fi var, yox. Aa, nə gün də süzərsiz, bu nə şəraitdir. Gedib bir dənə qohum evinə. Wi-Fi var, yox. O başlayıb bir dənə nəsihətamiz çıxışlar eləyib. Abəs uşaq dərsinliyinə nazır. A tövbə uşaq, sən yadva düşürsə. Öz dərdindəsən. Güya sən qohumun uşağın fikirləşirsən ki, internetdən dərs oxuyacaq. Boş söhbətdir. Heç olmasa qohumların evinə gedəndə adam telefonunu söndürsün. Odur ki, Əmirəl-Möminin əleyhissalam buyurur ki, fəliyəsir bihil qərabə, gedəndə Wi-Fi axtarmayın. Hədisin tərtməsi duyurlar, sonra deyərsiniz ki, əlvə ki, imkan gəldi, ağa buyurur ki, qohumlara baş çəkinən, get qohumlarla görüşkinən, silə-irəhm eləginən, bu sənin ömrü artırar, bu sənin ruzu var.